hörmətli nənələr, sizləri 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə səmimi qəlbdən təbrik edirəm. Hamınıza can sağlığı, uzun ömür arzulayıram. Arzulayıram ki, hər zaman bax bu gözəlliyiniz qalsın, bunun da gözəl olasınız, səlavətinizi itirin. Eşidirik balalarımızın şəhsini, nəzərə çatdırıcı bu körpələrin valideynlərlə ilk görüş tədbiridir. Ona görə onların ağlamaqlarına o qədər də fikir verməyək, tədbiri seyretməyə davam edək. Şaharınıza çıxışlarında uğurlar arzulayıram. Thank you.